Uzunmüddətlimi müalicə təyin edirsinizmi ümumiyyətlə? Yəni dərman müalicəsi uzunmüddətli gedirmi və ya ehtiyac varmı? Ümumiyyətlə implant yerləşdirmə zamanı müalicə proseduru və xəstələrin verəcəyi buna reaksiyalar bildiyimiz kimi orqanizm fərqlidir. Müxtəlif olur. Ümumi şəkildə belə qeyd edərdim, qeyd eləmək istəyərdim doktor. İmplant əməliyyatından sonra, yəni ki 3 gün ərzində şişkinliyin, ağrının olması normal hesab olunur. Bəzən də olmur. Bəzən də olmaya da bilir. Yəni ki bəzən xəstələr zəng vurub ki, hətta ki doktor heç bir narahatçılığım yoxdur, bəlkə ağrı kəsici dərman istifadə eləməyin. Biz yenə də bunu profilaktik yazırıq. Amma növbəti 3 gün ərzində hamısı keçib gedir. Ağrının çoxluğu, azlığı yenə dedim, xəstələrə bağlıdır. Əməliyyat həcminə bağlı olaraq dəyişə bilir. Amma normalda implant xəstələrinə əməliyyatlarından sonra ciddi bir ağrı olmur. Adi ağrı kəsicilərdən keçici bir ağrı. Hətta bildiyim qədər siz antiseptik məhəll olaraq diş ətinin sağalmasını tezləşdirmək üçün Propolis Təbii Məhsullar Mərkəzində istehsal olunacaq Propolis spirtdə cövhərindən də istifadə edirsiniz. Bunu indi dünyada da üzərində tədqiqat aparılır və hətta sonra maraqlandım. Bir çox stomatoloqlar istifadə edirlər. İmplantdan sonra nə effekt alırsınız yəni? Biz propolisin istifadəsini mən şəxsən öz xəstələrimə tətbiqindən sonra əməliyyatdan sonra suda məhlulundan istifadə edirlər. Amma ağız yaralarında digər məsələn bir prosedur sonrasında spirtdə məhlulu çox gözəl təsir edir. Yəni ki, mən özüm bunu xəstələrdə tətbiq elədim və qaydanda nəticəsini də gördüm. Yəni, uğurla tətbiq eləyirik. İlkin doktor, biz verilişin önündə çox sağ olun, çox yaxşı geniş müzakirə apardınız bizlə və bilirəm, hər gün və hər həftə siz implant edən bir həkimmişsiniz və ona görə sizin praktikanız, həm də nəzəri bilikləriniz bizim insanlar üçün çox önəmlidir. Mən sizə verilişin əvvəlində sinir sakitləşdirici və yuxunu nizamlayıcı və depresiyanı aradan götürəcək bir çay dəmlədim. İstəyirəm siz də, yəni iş yorğunluğu var, istər-istəməz sizin də işiniz gərgin işdir və davamlı olaraq bu gərginliyi aradan götürmək üçün gərginliyə əleyhinə olacaq X-Relax bitki yığımını dəmlədik və istəyərik dadına baxasınız siz də. İçə bilərsiniz, buyurun doktor. X-Relax bitki yığımı və digər arı məhsulları, təbii məhsullar əldə etmək üçün, orqanik məhsullar əldə etmək üçün Propolis Təbii Məhsullar Mərkəzinə müraciət edə bilərsiniz. Propolis Təbii Məhsullar Mərkəzi arı məhsulları, düş olsun doktor, arı məhsulları və yanaşı olaraq təbii bitkilərin əldə edilməsi olacaq bir məkandır. Sağlamlığınızın keşiyində durmaq istəyirsinizsə, profilaktika önəmlidir, bal, sektoz və digərləri. Biz tibnamə ilə yenə sizinlə görüşəcəyik. Çox maraqlı müzakirələrimiz olacaq. Bizim sonrakı həftələrdə də, eyni saatlarda da ARB kanalında, mən doktor Eldar Oğlu təqdimatında tibnaməni mütləq izləyin. Biz qədim xalq təbiəti üsulları və müasir tibbi sizin nəzərinizə çatdıracağıq. Və yanaşı olaraq qeyd etmək istəyirəm, bir sonrakı mövzularımız qalxana bənzər vəzə zob xəstəliklərindən, revmatoloji xəstəliklərdən bəhs olunacaq və həmçində psixoloji problemlərdən bəhs olunacaq mövzumuz olacaq və qonaqlarımız olacaq. Apifitoterapiya mərkəzinin həkimləri, mütəxəssisləri və qeyd eləmək istəyirəm ki, apifitoterapiya mərkəzinə dair suallarınız və bizim tibnamə verilişimizə bağlı suallarınız varsa 3w.afem.az 3w.fito.az və propolis.az hər bir saytda bizim verdiyimiz informasiyalar geniş tanış ola bilərsiniz. Apifitoterapiya mərkəzi bir belə qeyd edir, alternativ tibb ocağı, tamamlayıcı tibb ocağıdır. Fizioterapiya, fitoterapiya, arı batırma, apiterapiya, izəli terapiya və küpəterapiya üsulları yanaşı olaraq müasir tibb, müasir laboratoriya, bütün xəstəliklərin müayinəsi üçün lazım olacaq laborator analizlərimiz mövcuddur və müasir ultrasəs müayinə diaqnostikamızla tanış ola bilərsiniz. Bu fizioterapiya, fitoterapiya ilə yanaşı olaraq andrologiya, kosmetologiya, dermatologiya və endokrinologiya, dietologiya biz bunları ümumi şəkildə məşğul oluruq. Yanaşı olaraq revmatik xəstəliklər üzrə mütəxəssisimiz də apifitoterapiya mərkəzində fəaliyyət göstərir və biz apifitoterapiya mərkəzinin nəzdində Estebel Ağız və Diş Sağlığı Mərkəzinin şöbəsinin rəhbəri İlkin doktorla mövzumuzu danışdıq. Bütün suallarınızı bizə yaza bilərsiniz. Bizi izləməkdə davam edin, maraqlı olacaq.